Salam, əvvəla kanala xoş gəlmisiniz. Bugün sizlərə Mountain Blade Warband oyunda necə mod işləmək lazım olduğunu göstərəcəm. Bunun üçün istənilən bir brauzeri açırsınız. Bu fərqiyyat Google ola bilər, Microsoft'un öz brauzeri ola bilər, heç bir fərqi yoxdur. Gedəcəyiniz saytın adı ModDB saytıdır. Bu saytın açıqlama linkini qoyaram. Deməli, bu sayta getdikdə açılsın. Aha. Bu saytda əksər oyun üçün modlar mövcuddur. Buradan yükləyə bilərsiniz. Mən sizə indi məsəl üçün bir dənə mod deyəcəm. Modları özünüz də internetdən araşdırıb tapa bilərsiniz. Mən misal üçün bir dənə mod göstərəcəm, onun üstündə yoxlayacağıq. Modumuzun adı 1257 AD modudur. Bu mod haqqında məlumatda tapa bilərsiniz internetdən. Hər yerdə var. Mən məsəl üçün mod göstərirəm. Bütün modlarda eyni şəkildədir. Birinin üstünə göstərəcəm, hamısında eyni şəkildədir. 1257 moduna gəldik. Burada mod haqqında məlumat verir. Modun şəkilləri də hamısı burada var. Tanış ola bilərsiniz modla ətraflı məlumatı tapa bilərsiniz burada. Modun adını yazır, istədiyiniz moddur. Bura oyun da yaza bilərsiniz, heç bir problem yoxdur. Oyun adını yazırsınız bura, modları çıxır. Burada tapa bilərsiniz. Buradan dosyalara gedirsiniz, modun dosyaları. Burada diqqət eləməniz gələcən əsas məqam odur ki, modun sürümü ilə oyunun sürümü üst-üstə düşməlidir. Yəni oyun hansı sürümdədirsə, modun sürümü də olmalıdır. Baxın, burada modun eyni modda, proses sürümləri başqadır. Məsələn, V2.1-dir, V3.3-dür. Bu sürümlər üst-üstə düşmədikdə, oyunun sürümü ilə modun sürümü üstə düşmədikdə mod işləmir. Ona görə oyununuz hansı sürümdədirsə, ona uyğun bir dənə o sürümdə olan modu tapıb onu işləməlisiniz. Məsəl üçün, deyək ki, mən bunu yükləyəm, yaman düşün, gelişmiş sürüm 3.7-ni yükləyəcəm. Sırası açır, bu mod haqqında da məlumatı verir. Burada çox sadədir. Şimdi indir deyirsiniz. Bir dənə reklam çıxır qabağınıza. Bu reklam yükləmək üçün müəyyən bir vaxt keçməlidir. 2-3 saniyə gözləyirsiniz, problem yoxdur, yüklənir sırası. Baxın, gördünüz, yüklənir. Mən yüklədiyim üçün də yükləməyəcəm bunu. Sizə göstərəcəm. Yəni, bunu pauza edək. Baxın, mən yükləmişəm, eyni moddur. Bunu atmayın eləyək. Dosyaları buradan açaq. Aha. Böyle. Burada mod rar dosyasında olduğuna görə bunu papkaya çıxartmalısınız. İzləyicə, yəni bu türkçə olanlarda, kompüter türkçə olanlarda şey olacaq. Bu papkana ayrı olacaq. Buna basırsınız, rar dosyasına ayrıldı. Baxın, bura düşdü bu. Bu düşəndən sonra bunu kopyalayırsınız. Bu şeyi kopyala. Bunu kopyalayandan sonra oyunun yüklü olduğu klasör hansıdırsa o klasör tapasınız. Məsələn, məndə bax buradadır. Oyunun rar dosyasında buradadır. Oyunun öz dosyasını tapırsınız, onu açdınız. Burada Molus adlı bir şey olacaq. Papka olacaq. Bu papkaya kopyalayasınız onu. Kopyaladınız, atdınız, ifso, qutardı işiniz. Heç bir əlavə bir uğraşdırmaya ehtiyac yoxdur. Öz oyun avtomatik o modu oxuyacaq və oyunun içində həmin mod olacaq. Yəni, çox sadədir. Bir dənə bura kopyaladınız, həmin kopyaladığınız faylı bura yerləşdirəcəksiniz, oyun öz faylına yerləşdirəcəksiniz. Mod olan faylına, başqa yerə yerləşdirməyin. Mod olan faylını yerləşdirdiniz, hazırdır. Oyununuzu istədiyiniz modda oynaya bilərsiniz. Məndən bu qədər, izlədiyiniz üçün təşəkkür edirəm.